Suriya bombalanır. İndilərdə gələn məlumata görə Əsəd rejimi qurudan Rusiya isə havadan Suriyanı bombalayır. İzləmədə qalın, əlavə məlumatlar birazdan veriləcək. İndilərdə verilən məlumata görə Tel-Əviv mərkəzi, Dimona nüvə elektrik stansiyası və Ben Gurion hava limanlarına qarşı raket hücumları başladı. Dimona nüvə elektrik stansiyası bombardman edilərsə çox ciddi fəsadlar ola bilər. Al-hazırda İsrail hərbi təyyarələri Qəzzanın şimalına hücum edir. İsrail eyni zamanda ondan çox hava hücumu həyata keçirir. İndilərdə verilən məlumatda isə İsrail şəhəri Sderotda təkrar qırmızı alarm verildi.